Bakıda və Abşeron yarımadasında dekabrın 29-da hava şəraitinin dəyişkən, buludlu olacağı, ara-bir tutulacaq, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Drametroloji Xidmətindən verilən məlumata görə səhər bəzi yerlərdə duman, çiskin olacaq. Şimal-qərb küləyinin güclənəcəyi gözlənilir. Havanın temperaturu gecə 3-5 dərəcə, gündüz 6-8 dərəcə isti olacaq. Azərbaycanın qalanlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında ara-bir yağıntılı olacağı Dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 1 dərəcə aşağıdan 4 dərəcəyədək isti olacaq. MÜZİK